Hörmətli izləyicilərimiz, vaxtınız xeyir olsun. Bu günləri sizə mansarlarda və damlarda izolyasiyanın düzgün tətbiqi haqqında məlumat verəcək. Bir məsələni də nəzərinizə çatdıraq ki, dam ustası ilə izolyasiya ustasının işbirliyi nəticədə gözəl işlər əmələ gətirir. Salam hörmətli izləyicilərimiz, vaxtınız xeyir olsun. 114 tikinti təmir qrupu gördüyünüz kimi hal-hazırda mansar izolyasiya işlərini davam elətdirir. Ustalarımız maşallah əllərinə sağlıq. İşləri standartlara uyğun, gözəl şəkildə təhvil vermək məqsədi ilə işləyirlər. Gördüyünüz kimi, membran işləndikdən sonra üzərinə taxta, taxtanı şurupla yoldaşlar bərkidiblər və arasına da 30-35 sıxlıqda olan daş yunu işləyirlər. Gördüyünüz kimi, yoldaşlar əllərinə sağlıq daş yununu təyin olunan taxtaların arasına yerləşdirirlər. İplər gördüyünüz kimi daran formada varlı. Yəni bunun arasında taşının düşməsi mümkün deyil. Bərkitmələr də skutlarla bərkidirlər. Demək olar ki, mansarın 60-70% işlənir. İnşallah yerdə qalan hissəsi də yaxın günlərdə tamamlanacaq. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.